Bakı-Sumqayıt yolunda sürücülərin səbirsizliklə gözlədiyi layihənin icrasına başlanılıb. Burada tıxacı azaltmaq üçün yeni tunellər tikiləcək, eyni zamanda yol genişləndiriləcək. Bakı-Sumqayıt yolunda icrasına başlanılan yeni geniş miqyaslı layihəyə əsasən Xırdalan dairəsinin altında olan tunel tipli yolda hər istiqamət üzrə zolaqların sayı 2-dən 4-ə çatdırılacaq. Yəni ərazidə tunel tipli yeni 4 zolaqlı yol salınacaq. Bundan əlavə üzü Sumqayıt istiqamətinə hərəkət edən sürücülərin maneəsiz yollarına davam etməsi üçün Xırdalan dairəsinə çatmamış yeni əlavə 2 zolaq da salınacaq ki, üzü Xırdalan və Binəqədi istiqamətinə hərəkət etmək istəyən sürücülər məhz bu yoldan istifadə edəcəklər. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sözcüsü Anar Nəcəflinin sözlərinə görə, bu yolda tamamilə maneəsiz hərəkət təşkil ediləcək. Zolaqlar dəmir maneələrlə ayrılacaq ki, sürücülər gedəcəyi istiqaməti əvvəlcədən seçməli olacaqlar. 20 Yanvar körpüsündə hərəkət edərək Moskva prospekti boyunca tunelə daxil olan avtonəqliyyat vasitələri heç bir maniyə olmadan birbaşa olaraq Xırdalan tunelindən keçməklə artıq Sumqayıt istiqamətində hərəkət edə biləcəklər. Əlavə olaraq deməli, Biləcəri istiqamətindən, Xırdalan və yaxud da ki, Binəqədi istiqamətindən gələn avtonəqliyyat vasitələrinin həmin deməli, yeni yaradılmış tunelə daxil olmasına şərait yaradılacaq əlavə zolaqlar vasitəsilə. Bu yolun üzü paytaxt istiqamətində də 2 zolaq genişləndirilməsi nəzərdə tutulur. Bu isə o deməkdir ki, ərazidə olan yol polisinə məxsus ekologiya postunun da yeri dəyişdiriləcək. Bakı-Sumqayıt yolunun üzü şəhər istiqamətində olan tıxacı aradan qaldırmaq üçün həm də Bakı Beynəlxalq Avtovağzal kompleksi və atıcılıq mərkəzinin yaxınlığından xarici dairəvi yolun altından keçməklə üzü Şərifzadə küçəsi istiqamətində yeni tunel tipli yol da salınacaq ki, sürücülər məhz bu yoldan da istifadə etməklə şəhərə fərqli istiqamətdən daxil ola biləcəklər. Həmin tunel vasitəsindən birbaşa deməli Alatava istiqamətindən 20 Yanvar dairəsinə və Şərifzadə küçəsi ilə digər istiqamətlərə, şəhərin digər istiqamətlərinə hərəkət edə biləcəklər. Bu da müəyyən mənada həm Şamaxı yolu adlanan ərazidə, həm 20 Yanvar dairəsində sıxlığın azalmasına gətirib çıxaracaq. Qeyd edək ki, Bakı-Sumqayıt yolunda yaranan tıxacın aradan qaldırılması üçün ölkə başçısı tərəfindən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinə göstəriş verilib.